Salam əsələbələrim, hər biz xoş gördük. Bu soyuq bir qış günündə, axşam saat artıq 12 işləyir. Dedim bir tələbələrimizi sevindirək, neyləyək, Word dərsini videolarını çəkək. Çünki bilirəm hamısının ən ağır yaralı yeri bu Word dərsinin testlərdir. Word-ün videoları, dərsin izahı xeyli var, hamısını göndərmişəm sizə. İndi isə testlərin izahına keçək. Bu testlərin izahı bir videodan ya da iki videodan ibarət olacaq. Çünki ola bilər dərsin testinin yarısını indi, yarısını da sonra izah eləyəcəm sizə. Bəli, hava çox soyuqdur, amma biz üşümürük, biz yenə dərsimizə davam edirik. Baxaq görək birinci sual nədir? Mətnin formatını başqa bir mətnə köçürmək üçün istifadə olunan düymə hansıdır? Gəlin ilk öncə bir Word proqramı açaq, çünki işimiz ancaq onunladır. Word proqramımız açılsın. Açılsa neyib yoxdur. İlk öncə alətlərdən başlayaq. Birinci alət burada A variantında olan alət. Çapdan öncə baxış alətidir. İkinci alətimiz burada bizim İkinci alətimiz burada sənədi yaddaşa vurma alətidir. Üçüncü alətimiz cut etmək, Ctrl X, yəni mətni kəsmək alətidir. Bu Y variantındakı alətimiz new aləti, yeni sənəd yaratmaq alətidir. Yəni biz burada yeni sənəd yaradırıq. Ancaq D variantına olan alət isə bu bir mətnin formatını digər mətnə köçürür. Gəlin bunu sizə göstərim. Yeni bir sənəd yaradaq burada. Aha. Məsəl üçün burada informatika sözü yazıram və gəlin bunu formatlaşdıraq. Formatlaşdırmaq dedikdə tələbələrin çoxusu nəyisə silmək başa düşür. Yox. Word-də formatlaşdırmaq mətni qəşəng bəzəkli formaya gətirmək deməkdir. Baxın, burada informatika yazdım. Qəşəb bəzəli formaya gətirdim. Aşağıda isə məntiq yazıram. Və istəyirəm ki, informatika, məntiq sözü də avtomatik informatika sözü kimi görsənsin. İnformatikadan bir az seçib, bax, bu alət hal-hazırda görürsünüz. Format Painter alətin üzərinə klik edirəm. Və kursorun yanına ekranı gördüyünüz kimi bir fırça işarəsi əmələ gəlir. Mouse-un sol düyməsini basılı saxlayıb, məntiq sözünün üzərinə sürüşdürürəm. Bax, bu olur Format Painter aləti. Yəni, nümunəyə görə, informatika sözünün nümunəsinə görə formatlaşdırdıq. Cavab olur D variantı. Şəkildəki alətlər hansı tavərək və qrupda yerləşir? Göstərəm sizə. Deməli, Home tavərəqi font qrupunda yerləşir. Bax, bu hissə. Cavab olur Home, Font, D variantı. Üçüncü suala keçək. Çap olunmayan simvolları göstərməsi üçün hansı düymədən istifadə edilir? Y variantıdır. Bunun elə cümləsi necə var, elə də əzbərliyin. Bax, burada ekranda Home tabında, paraqraf qrupunda bu alətin köməklə çap zamanı görməyən simvolları görə bilərik. Sənədi xarici yaddaş qurğusunu saxlamaq üçün hansı əmrdən istifadə olunur? Təbii ki, save əmrindən, yaddaşa vurma save. Sənədli bir sözü başqa sözlə əvəz etmək üçün hansı əmrdən istifadə etmək olar? Göstərirəm sizə Home tabı, Editing qrupu, Replace aləti. Replace alətin qısa yolu Ctrl-H düyməsidir. Məsəl üçün deyirəm, informatika məntiq sözünü əvəz eləsin ingilis dili sözü ilə. İngilis dili. Replace ol edirəm. Biraz gözləyək. Gördüyünüz kimi burada məntiq sözü avtomatik olaraq ingilis dilinə çevrildi. Home, editing, replace. Olur cavab. C variant. Burada edit yox, editing olsa daha tam olar cavabımız. Sualları ola bilər, biraz sürətli izah edəcəm sizə, çünki sual çoxdur. Əslində burada cavablardır bizim üçün önəmli olan. Save əmrinin klaviaturdan qısa yolu Ctrl S düyməsidir. Bunu hamımız əzbər bilirik. Şəkildəki qrup hansı tavərəqdədir? Ən çox qəbula düşən hissələrdən biridir Home tavərəqi. Olur cavab Home. Göstərim sizə Home Clipboard. Daha sonra print əmri harada yerləşir? Təbii ki, bunu əzbər bilirik. File tabında yerləşir. File göstərim sizə print. Biraz kompüterini də açmışıq deyə donur. Kəşf yaddaşa düşsün bütün proqramlarımız. Aha, gördüyünüz kimi file print açıldı. Keçək növbəti suala. 9-cu suala. Görək bizə nə istəyir. MS Word 2010 proqramında sənədin adı hansı hissədə yazılır? Başlıq sətirdə yazılır təbii ki, sənədin adı. Ən başlıq hissədə, baxın, burada dokument 1 yazılan yerdə yazılır. Cari sənədi yeni adlı yaddaşa vermək üçün nə etmək olar? File, Save As. Gördüyünüz kimi açılan pəncərədə
biz file name bölməsindən faylın adını dəyişə bilərik. Olur cavab file save as. Səhifəyə məcburi keçid hansı üsulla yerinə yetirilir? Səhifəyə məcburi keçid Ctrl üstəyəl Enter düyməsində. Tələbələr görürsünüz. Dayanmırlar, bir dəqiqə dayanmırlar, yazırlar elə. Ctrl Enter düyməsini basdıqda məcbur keçid edir. Yəni növbəti səhifəyə keçir. Mən hal-hazırda Ctrl ilə Enter-i basıram. Baxın, növbəti səhifəyə keçid etdi. Bu olur Ctrl Enter A variantı. Siyahını əlifba sırasına görə düzmək üçün hansı düymələrdən istifadə olunur? Elə hal-hazırda görürəm A-dan Z-ə doğru. Ən məşhur alətlərdən biridir. Word-də də var, Excel-də də var, PowerPoint-də də var, Access proqramında da var. Qəbula düşmə ehtimalı da çoxdur. Mətnin hamısını qeyd etmək üçün klaviaturdan hansı düymə? Bunu uşaq vaxtından bilirik. Ctrl A düyməsi. A da orada all deməkdir ingiliscə, yəni all bütün. Ctrl A-nı basıram. Nə yazmışamsa hamısını eyni anda seçir. Info bölməsi harada yerləşir? Info bölməsi yerləşir file tabında. Cavab olur file. 15-ci sual. Word-ün təqdim etdiyi şablonlar əsasında yeni sənəd yaradan bölmə hansıdır və harada yerləşir? Word-ün şablonlarını biz yaradırıq. Yenə file, new, templates. File, file tabi, new, kateqoriyasının templates. File-la biz demişik, kateqoriyalar var və əmrlər var. Əmrlər hansılardır? Yanında şəkil olanlar save, save as, open, close, options, exit. Bunlar əmrdir. Şəkil olmayanlar isə kateqoriyadır. Cavab olur file new. Yeni şablonlar yaratmaq. Mübadilə buferindəki obyektlərin sayı ən çox nə qədər ola bilər? Təbii ki, 24 dənə ola bilər. Hardan daxil olur mübadilə buferinin elementlərinə? Məsəl üçün Ctrl Enter sözünü kopyalayaq, copy. Gəlib clipboardun yanındakı bu üç bucağa kontekst menyuna klik edirəm. Gördüyünüz kimi kopyaladığım Ctrl Enter hal-hazırda burdadır. Üzərinə vursam yapışdırır. Məsəl üçün Ctrl-u burada cut eləyək. Ctrl sözünü cut eləyək. Cut. Gördüyünüz kimi bura düşdü. Mən gəlib Ctrl-a klik etdikcə bura nə qədər səsəm əlavə eləyəcək. Hal-hazırda 24 element mən istifadə edə bilərəm. Çünki mübadilə buferi 24 element tutur. İkisini istifadə edəmişəm. Daha 22 dənə də istifadə edə bilərəm. Cavab olur 24. Növbəti suala keçirik. Sənədin sonuna keçmək üçün hansı düymələrdən istifadə olunmalıdır? Sənədin sonuna keçmək üçün, gəlin mən bir sənəd açım sizə, bunları göstərim. Mənim burada fayllarım var, indi mənim bütün kompüterim içində hər şey görəsiz. Biabr olacaq, çox güman ki, gerək burada nə var, nə yox, elə buradan açaq. Nə açaq, məsəl üçün? BIOS dərsini açaq. Aha. BIOS dərsini açmışam. Bizə nə istəyir? Sənədin sonuna keçmək. Yadda çaxırsınız. Keçmək deyirsə, orada shift düyməsi heç vaxt istifadə edə bilməz. Çünki shift ancaq seçmək üçündür. Sənədin sonuna keçmək üçün nə edirik? Klaviaturadan, bax, buraya yazıram. Ctrl, üstə gəl, end düyməsini istifadə edirik. Böyüdüm mətni. Ctrl, end düyməsindən istifadə edirik. Baxın, kursor burada yanıb sönür hal-hazırda. Ctrl ilə endi basıram və düz sənədin ən axırına gəlirəm. Baxın, yenidən gəlirəm yuxarı. Hal-hazırda birinci səhifədəyəm. Mənim 6 dənə səhifəm var, gördüyünüz kimi. Baxın, səhifələrin sayı deyək ki, sizə göstərim. Pages 6 dənə. Mən birincidəyəm. Ctrl endi basıram. Gedir düz 6-cı səhifəyə. Aydındır. Cavab olur Ctrl end. Ctrl end. Klaviaturda olmayan simvolların səndə daxil olması üçün hansı əmr yararlıdır? Gəlirəm Word-ü açıram. Hansı əmrdir bu? Bunlar silək. Bunlar da silək. Aha, hansı əmrdir? Insert symbols. Baxın, yenə deyirəm. Insert, əlavə et, symbols. More symbols-ı klik etsəm, belə bir pəncərə açılır. Hal-hazırda, hal-hazırda. Mənim ən son istifadə etdiyim simvol hansıdır burada? Bax, euro işarəsi. Fərqi yoxdur. Mən nə istifadə edirəm edim? Deyək ki, dairəni istifadə edək. Gəlir, bura düşür. Bitcoin işarəsini istifadə edək, yəni bura düşür. Yəni, siz nə əlavə edirsə edin, həmşə bura. WhatsApp-da necə ki, smiley göndərəndə ən son tərəfə düşür. Burada da elə. Bəs ən son seçdiyim simvol hansıdır? No. Və ya ən son bunu seçək, P. Ən son istifadə etdiyim bit bu. Ən son seçdiyim bu P yazılan. Cavab olur, insert symbols. Klaviaturda olmayan simvollar səndə daxil olmasın.
Cədvəl daxilində mətnin istiqamətinə hansı alətlə dəyişmək mümkündür? Tələbələrin ən çox çaşdırdığı sualdır. Niyə? Həmişə buna götürürlər cavab, bu A variantındakını. Bu, mətni səhifə üzrə düzləndirməkdir. Döndərmək, istiqamətini dəyişmək deyil. Baxın, gəlirəm bura, göstərim sizə. Seçdim bu hissəni. Gəlirəm home tabına, paraqraf qrupuna. Bilirəm, sol tərəf düz, sağ tərəf çıxıntılı. Sağını da solda çıxıntılı eləyir, mərkəzə çəkir. Sağı düz eləyir, solu çıxıntılı. Bu isə mətnin hər tərəfini düppərəm düz eləyir. Baxın, bu mətni düzləndirir. Bizə isə nə deyir? Bizə deyir. Cədvəl daxilində mətnin istiqamətini dəyişmək. Gəlin, bir cədvəl yaradaq. Insert table. Buraya yazıram. Magistrol. Baxın indi. Mətnin istiqamətində cədvəlin daxilində mətnin istiqamətini dəyişmək. Bax, bu alətdir. Text direction aləti. Çox məşhur alətdir. Excel-də də var, PowerPoint-də də var, Word-də də var. Qəbul düşmə ehtimalı da yüksək olan bir sualdır. Cədvəl daxili mətnin istiqamətini dəyişir. Text direction. Cavab olur D variant. Babu. Görürsünüz, mətnin istiqaməti dəyişib. Aşağıdakı mətnində sözlərin altından çəkilən qırmızı xəttlər nəyi bildirir? Demişdik, əgər bir sözün altından qırmızı xətt çəkilirsə orfoqrafik, yaşıl xətt çəkilirsə qrammatik səhvlər. Qırmızı varsa, deməli orfoqrafik səhvi bildirir. Yəni cavab olur A variantı. Sənədin həcmi, səhifələrin və sözlərin sayı, qovluq, dəyişdirili tarixlər, əvvəlki versiyaları və onların bərpası hansı bölmənin funksiyalarına aiddir? Təbii ki, bu hamısı bizə məlumat verir sənəd haqqında. Bax, burada yazılanların hər biri sənəd haqqında bizə məlumat verirsə, olur information info, fayl tabında info. Abzasın sonuna keçmək üçün hansı düymələrdən istifadə olmalıdır? Gəlin etsə göstərim. Bu bir abzasdır. Control, aşağı, ox. Basıram. Abzasın sonuna, yəni növbəti abzasının əvvəlinə keçir. Control, aşağı, ox. Baxın, yenidən deyirəm. Burada hal-hazırda yanıb sönür. Kontrolla aşağı oxu. Gəlin, klaviatur açım, sizə göstərim burada. Aha. Baxın, bu ekran klaviaturasıdır. Loru sözün yanında kursor qoymuşam. Və kontrol, aşağı ox, bax budur. Aşağı oxu vururam, növbəti abzasının əvvəlinə keçir. Yəni, abzasının sonuna. Olur A variant. Yaddaşda olan sənədin açılması üçün hansı düymələrdən istifadə edilir? Control O düyməsi ilə. Control ilə onu basıram. Yaddaşda olan digər sənədi gedib aça bilərəm. Bax, bu mənə belə şey kömək edir. Control O. 24-cü suala keçək. Görək bizə nə deyir? Sənədə qoşmalar əlavə etmək istəyirsə, hansı tavərək işimizə yarayar? Qoşmalar burada, yəni şəkillər, qrafiklər, diaqramlar mənasını verir. Aha, hansıdır? Insert tabından. Bax, buradan qoşmalar əlavə edirik. Insert tabı. Cavab olur C variant. C. Bunlardan hansı orfoqrafən yoxlayır? Yadda saxlayın. Həmişə bax bu. ABC quş işarəsi olan orfoqrafən yoxlayır. Review tavərəqindədir. Spelling and grammar aləti. Word haqqında ətrafı məlumatı hansı menü vasitəsilə almaq olar? Təbii ki, File Help aləti vasitəsilə. File Help. Microsoft Office proqramı haqqında bizə məlumat verir. Help əbrinin qısa yolu nədir? F1 düyməsi. Bunu əzbər bilməlisiniz. F1 düyməsi. Ləğv olmuş əməliyyatı bərpa etmək üçün hansı üsul doğrudur? Ləğv olmuş əməliyyatı bərpa etmək üçün Ctrl-Y. Baxın, əməliyyatı ləğv etmək nədir? Ləğv olmuş əməliyyatı bərpa etmək nədir? Göstərim sizə. Məsəl üçün, buraya yazıram. Biraz bunun şrifti böyüdək. Buraya yazıram. Magister. Ol. Bax, mən bir əməliyyat yetirdim. Əməliyyatım nədir? Burada. Mənim magistrol yazdım. Bu bir əməliyyatdır. Bu magistrol sözünü silirəmsə, bu həmin əməliyyatı ləğv etməkdir. Yəni, mən əməliyyatı ləğv elədim. İndi həmin əməliyyatı geri qaytarmaq istəyirəmsə, Ctrl-Z-dən istifadə edirəm. Ctrl-Z. Baxın, Ctrl-Z düyməsindən istifadə edirəm. Ctrl-Z düyməsi
əməliyyatı ləğv edir. Mənim yazdığım əməliyyatı, ya daha doğrusu sildiyim söz əməliyyatı, mən bir sözü sildim, magistral sözünü sildim, onu geri qaytardı, ləğv elədi əməliyyatı. Yox, mən o sözü təzən silmək istəyirəmsə, bu dəfə istifadə edirəm Ctrl Y düyməsi ilə. Ctrl Y. Ola bilər belə tam başa düşmədiniz, yəni belə eləyək, baxın. Deyək bir şəkil əlavə edirik bura. Gəlin bir şəkil əlavə eləyək, görək ekranımızda nə şəkil var. Məsəl üçün Maşa ilə ayının şəkili, Maşa ilə ayını idi. Qırmızı başlıqlı qızın şəkili. Yəqin bunun ağlını eşitmişsiniz mənim ifamda. Aha. Belə bir şəkilimiz var. Mən bu şəkili direkt basıb sildim. Bir əməliyyat etdirdim, silmə əməliyyatı. Ctrl Z düyməsi nədir? Sildiyim şəkili geri qaytar. Yəni əməliyyatı ləğv eləyir. Silmək əməliyyatı ləğv elədi. Bəs Ctrl Y nədir? Mənim o ləğv elədim əməliyyat var idi ki, silmək əməliyyatı onu geri qaytarır. Yəni sildim əməliyyatı yenidən eləyir. Yenə həmin şəkili silir. Bax, olur bu. Save as əmri nə üçündür? Sənədi fərqli adla, fərqli yerdə, fərqli parametrlərdə saxlamaq üçün. Olur cavab B variantı. Yəni burada yazılan. Aha. Daha sonra MS Word-də qrammatik səhvlər bildirilir. Yaşıl dalğalı xəttlə. Cavab olur C variantı. Ekranda eyni zamanda 2 və daha çox Word proqramı görmək olarmı? Təbii ki, olar. Cavab C variantı. Hardan görürük onu? Tələbələr sağ olsunlar, imkan verirlər. Yenə də telefon səs gəlir. View side by side. Bax, mən istifadə edirəm. 2 dənə Word sənədini eyni anda ekranda görürəm. Bax, bu olur view side by side. Özü sinxronizasiya işləyir. Daha sonra kursordan soldakı bir simvol seçmək hansı düymədən, düymələr qrupundan istifadə olunur? Artıq seçmək varsa, həmişə yadda saxlayırsınız, cavabda mütləq shift olmalıdır. Kursordan soldakı deyirsə sol ox və seçmək də shift olur D variantı. Alt F4 əmrinin klaviaturanın qısa yolu exit, yəni Word sənədini bağlamaq. Close sözün close əmrinin qısa yolu Ctrl F4-dür. O cari sənədi bağlayır. Close ilə exit fərqi nədir? Close da sənəd bağlanır, proqram açıq qalır. Exit də birbaşa proqramdan çıxış edir. Save as əmrinin qısa yolu F12 düyməsidir. Yəni bu save as əmrinin qısa yolu F12 düyməsidir. MS Word 2010 formatında olan sənədlərin ad genişləməsi olur docx. 2007-dən sonra 2010 falan hamısında docx. 2007-yə qədər olur doc. Yadda saxlama ayarları, dil ayarları, lentin tənzimləməsi hansı əmrin funksiyalarına aiddir? Options əmrinin. Sizə göstərim onu. Baxın buradan file, options. Və burada istifadə eləyə bilərəm. Və ya burada göstərsəm tam burdan daxil olsam eyni şey açılır. Daha sonra print selection seçmiş isə seçilmiş fraqment çap olunacaq. Elə adına görsən selection seçmək. Clipboard, font, paragraph, styles və s. hansı qrupun deyir? Aha, və nöqtə nöqtə qrup əmrləri home tavərəqə yerləşir. Home-da var clipboard, font, paragraph, styles. Və əlavə olaraq bir də var editing. Clipboard, font, paragraph, styles, bir də editing. Font hansı tavərəqinə daxildir? Font daxildir home-a, bayaqdan deyirik onu. Şəkildəki qrup hansı tavərəqdə yerləşir? Baxın. Insert, links qrupu, links. Insertdə links. Olur cavab, insert. Yenə işini seçdi. Aha, insert. Keçən növbət suala. Drag and drop texnologiyası nədir? Obyektin yerini dəyişmək və sürətini çıxartmaq üçün istifadə olunur. Bu olur drag and belə deyək. Klaviaturda məsəl üçün hər hansı bir kontrol, klaviaturun kontrol düyməsini basılı saxlayıb mausun sol düyməsini obyekti sürüşdürürsüz. Bu olur drag and drop texnologiyası. Daha sonra sənədə cədvəl əlavə etmək üçün hansı əmrdən istifadə olunur? Sənədə cədvəl əlavə etmək üçün insert table əmri. Bax bu
sənədə cədvəl əlavə etməyə imkan verir. Insert table. Cavab olur. Insert tables. Hər hansı proqrama, web səhifəyə, qovluğa, elektron poç ünvanı yönəlmiş əlaqə yaratmağın klaviaturun qısa yolu. Bu aləti deyilir hiperəlaqə aləti, hyperlink. Insert, hyperlink, links qrupuna hyperlink aləti. Qısa yolda Ctrl K hal-hazırda ekranda görürsünüz. Olur Ctrl K. Növbəti suala keçirik. Symbols bölməsi hansı tavərəqdədir? Az öncə dedik, insert tavərəqində. Abzaslar arası məsafəni tənzimləmək, qarşısına nömrələr və markerlər qoymaq üçün istifadə olunur. Hansınla markerlər falan qoyurduq? Deyə buradan Home, Paragraphs, qrup, tab, qrupundan Home tabı, Paragraphs qrupu var, marker falan nömrələmə. Cavab olur Home, Paragraph. Editing Home qrupunda olan əmrlər, bayaq az öncə göstərmişimsə, Find, Replace, Select, Home. Editing, Find, Replace, Select. Pages, Tables, Illustrations, Links, Header and Footer, Text və hansı tisab qrup insertin bölmələrdir. Hansı qalır? Baxın, açıram buranı. Pages, Tables, Illustrations, Links, Header, Footer, Text, Symbols. Cavablarda symbol var. Bəli, olur Y variantı. Sənədləri müqayisə etmək üçün iki sənədi yan-yana baxış üçün hansı tavərəqdən istifadə olunur? İki sənədi yan-yana baxışı hardan edirik biz? View tabından. View side by side, yan-yana baxış rejimi. View. Olur cavab B variantı. Yeni səhifə əlavə etmək üçün hansı tavərəqdən istifadə olunur? Word-də yeni səhifə əlavə etmək. Insert Pages qrupundan. Insert tabı, Pages qrupu, Blank Page. Var mı elə cavab? Bəli. Insert qrupu. Insert tabı daha doğrusu. Kursordan sağdakı bir simvolu seçmək üçün hansı düymələrdən? Yenə deyirəm, shift olmalıdır və sağ ox olmalıdır. Olur D variantı. Kursorun yerini bir söz sağa dəyişən. Dəyişmək varsa shift söz istifadə edə bilməz və kursorun yerini bir söz sağa dəyişən olur kontrol sağ düymə. Baxın, hal-hazırda yaxınlaşdırım bunu. Mənim kursorum məqaləmin sözünün solunda yanıb sönür. Klaviaturdan Ctrl sağ düymə bastıqda kursor məqaləmizin axırına gəlir. Yəni kursorun yeri bir söz sağa dəyişir. Olur Ctrl sağ düymə. Kursorun yerini bir söz sola dəyişən əmr təbii ki onun tərsinə olacaq Ctrl sol düymə. Aşağıdakı şəkildə səsən 53 58 suallarını cavablandırın. Şəkildəki hansı alətlər panelindən bir fraqment təsvir olunub? Təbii ki bunlar hamısı varsa olur font. Deyə buradan göstərim sizə. Bax bura. Daha sonra mətn fraqmentin rəngi dəyişmək üçün hansı paneldəki düymələrdən istifadə olunur? Bax bu 9-cudan. Mətn fraqmenti. Paneldə göstərilən elementlərdən biri seçilmiş fraqmentin qalınlığını dəyişmək. Qalınlığı olur B hərfi, bold. Ctrl B. Neçənci əmrdir o? Birinci əmr. Kursiv yazı rejimini aktivləşdirmək və ləğv etmək üçün hansınla? Kursiv, bax bu, italik, i yazılıb. Bunun alətin adı italikdir. Ctrl i düyməsi qısa yolu olur i, ikinci yəni. Seçilmiş fraqmentin altına xətt çəkmək və bu xətti formatlaşdırmaq üçün nəzərə tutulan elementdəki, bax budur, elə özündən görürük, u hərfi. Ctrl u deməkdir qısa yolu. Altına xətt çəkir, underline. O da olur üçüncü element. İşarəsi ixtiyari sayda simvol ifadə edir. Bu cümləyə paneldəki elementlərdən hansılar tətbiq olunub? Həm görəm arxası rənglənib, həm də söz əyilib, kursiv yazı rejimindədir. Altına, sözün arxası rəngləmək 8-ci, əymək 2-ci. Olur 2 və 8-ci element. 2 və 8. Sonra deyirsiniz ki, müəllim niyə cavab gec yazırsınız falan. Mən düzdür, çox maksimum dərsdə çalışıram, tələbələrimə tez cavab yazım. Amma görürsünüz, telefon partlayır. Çox sual falan gəlir, mesajlar qarşı bir-birinə. Mətnə sözün altından qırmızı dalğalı xətt çəkilmişdirsə, olur orfoqrafik səhv var. Qırmızı dalğalı xətt orfoqrafik. Növbətiyə gəlirəm. Word proqramında faylı öz adı ilə yadda saxlamaq üçün save düyməsini istifadə olunur. Save əmrindən. File, save. Baxın buradan.
Save əmrindən istifadə olunur. Word proqramında mətni istənilən qaydada səhifələrə bölmək mümkündürmü? Bəli, mümkündür. Deyə burdan. Görə bilərik. Page layout-a girək. Baxın. Bütün səhifə tipləri vardır. Şəkildəki qrup hansı tavərək yerləşir? Görünüş rejimlərdir bunlar. Word-də 5 dənə görünüş rejimi var. View tabında yerləşir. Xətt keçidlər isə təkrarladım. Yəqin biz hamımız demişik sizə bütün məlumlar. Print layout-da həm şaquli, həm üfüqi xətt keçid görsənir. Full screen reading-də gördüyünüz kimi heç bir xətt keçid görsənmir. Web layout-da yalnız üfüqi xətt keçid görsənir, şaquli görsənmir. Outline görünüş rejimində heç bir xətt keçid görsənmir. Və draft görünüş rejimində yalnız üfüqi görsənir, şaquli görsənmir. Olur view tabı. Növbəti suala keçirik. 30 səhifəli sənəd şəkildəki kimi çapa verilmişdir. Çap üçün neçə vərəq lazımdır? Gördüyünüz kimi yenə telefon dağıdırlar. Baxaq görəyindir. Aha, mən burada harada yazım bunu? Paint proqramında yaza bilərəm məncə. Paint-i kiçildim burada. Həllini sizə burada eləyim. Buradan bir karandaş götürək məncə. Qəşək bir. Bu yaxşıdır. Aha, yaxşıdır. Məncə bunu biraz nəzik elədək. Daha yaxşı olsun. Hə, yaxşıdır belə. Deməli, 30 səhifəli sənəd şəkildə kim çapa verir? Bir tək özür istəyirəm, telefonu məhv elədilər. Telefon səsi qoydum. Aha, davam edirik. Üzr hesab edin. Yəqin ki, sizdə video artıq birləşmiş şəkildə olacaq. Çünki video dondu. İndi davam edirik. Aha, baxırıq belə buna. 30 səhifəli sənəd şəkildə kimi çapa verilmişdir. Çap üçün neçə vərəq lazımdır? Yenə deyirəm, həmişə demişəm, yenə deyəcəm. Əgər səhifənin sayını şərtdə verirsə, baxırıq bu hissəyə. Print all page-də entire document yazırsa, deməli, sizdə bütün sənəd çapa gedir. Yox, sizə yazıbsa ki, odd page, odd page-də nə olur? Odd yazaq bura, odd-dır. Odd page olduqda ancaq siz götürürsünüz nəyi? Tək səhifələri. 30 səhifənin də neçəsi təkdir? 30 səhifənin də bilirsiniz ki, 15-i təkdir, 15-i cüd. Bax, odd page. Yox, even page yazsa, burada 30 səhifənin olur 15 dənəsi cüd. Odlar təki, evenlar cüd səhifələri istəyir sizdən. Bax, bu oldu. Belə, bunu yadda saxlayırsınız. Oldu, od olduqda hansı səhifələr götürəcəyik? Tək səhifələr götürəcəyik. Even olduqda cüd səhifələr götürəcəyik. Entire document yazılsa, nəyə götürəcəyik? Bütün səhifələr. Bütün səhifələri götürüb çapa göndəririk. Bax, bu bizim ən vacib elementlərimizdən biridir. Əgər all page yazıb səhifələrin sayını özü versə. Aha, indi davam edirəm mən. Mənim 30 səhifəm var. Bunu bilirəm. Əla, hər şey super gedir. One site yazıb. One site nəyinirdi? Bir üzdü çapa göndərir. Bir üzdü. Baxın, one site bir üzdü çapa göndərir. Və ən axıra baxıram ki, bir üzə nə qədədir? 16 səhifə. Mənim ancaq vərəqimin, yadda saxlayırsınız, vərəq səhifə ayrı-ayrı anlayışdır. Bir vərəq iki üzlü, iki səhifəlidir, səhifə təkdir. Yəni, bir vərəqin üzü bir səhifədir. Məndə ancaq bir səhifəli çapa gedirsə, yəni arxa üzünə çap olmayacaqsa və bir vərəqin bir üzünə 16 səhifə çap olursa, deməli elə mənim, siz deyin, bir səhifəmə 16 dənə səhifə çap olur. Yəni, mən vərəqim bir üzlüdür. Ancaq bir üzə çap olacaq və bir üzə 16 səhifə. Deməli, bir vərəqimə maksimum 16 səhifə çap olur. Bu zaman mən nə edirəm? Bizə verilmiş səhifə sayını, yəni 30-u bölürəm 16-ya. Bir tam nə qədər eləyir? Mən həmişə bunu deyirəm, bunu neçə götürürsünüz? Bunu götürürsünüz siz 2. Bir tam nə qədər eləyirsə, siz 2 götürürsünüz. Yəni, bizə 2 dənə vərəq lazımdır. Və ona vuruq kopya sayına, cavab olur 8. Yenə deyirəm. Print all page bütün səhifələr çap eləyir. Entire document yazılıbsa bütün səhifələr.
One side 100, bir üstə də 16 səhifədir. Elə 30-u bölürəm 16-ya, 1 tam nə qədər eləyir? 2 götürürəm, səhifə saymır. Mənə 2 dənə səhifə lazımdır. Yəni 2 dənə vərəq lazımdır, daha doğrusu 2 vərəq, 2 vərəq. Sonra deyəsiz ki, müəllim səhifə dedi. Səhif demədim, yəni mexaniki səhifdir o. Üzr hesab edirsiniz. Aha. Deməli 2 dənə vərəq lazımdır. 2 vərəqi də vururam kopya sayına, eləyir 8. Kopya sayı 4 dənədir. Kopya sayı insan götürə bilərsiz. 4 nəfər getmişik çap elətdirməyə belə. Keçək növbəti suala. Word proqramını istifadə edərək sadə web səhifə yaratmaq olarmı? Bəli, mümkündür. Word-ün ən önəmli özəlliklərindən biridir. Elə view-dan gəlib web layout-dan da yarada bilərik və ya file-dan, save as pəncərəsindən, save tip bölməsindən web page, web səhifə yarada bilirik. Keçək növbəti suala. Word proqramında Ctrl+A düymələri basıldıqda nə baş verir? Bütün sənəd seçilir. Sənədə istinadlar əlavə etmək üçün hansı vərəqə müraciət olunur? Ta vərəqə. İstinadlar, referenslar, yəni references ta vərəqindən istifadə olunur. Baxın, buradan references. Bax, buradan istinadlar əlavə olunur. Səhifənin albom və ya portret üzərini seçir. Hansı ta vərəq? Page layout, page setup qrupundan orientation aləti, page setup tapı, page layout tabı, page setup qrupu orientation. Olur, page layout, orientation. Kursordan sağda yerləşən simvolu pozmaq üçün klaviaturadan delete düyməsini istifadə olunur. Solda yerləşəni pozmaq üçün isə, görürsünüz, nə yazıb? Yerləşən simvolu, solda yerləşən simvol olur. Nə? Olur, backspace düyməsi. Backspace. Minimal miqyası nə qədər? Word proqramının minimal miqyası, ya uzaqlaşdıran, baxın, 10% aşağıda. Yaxınlaşdıranda maksimum 500%. Minimum 10. Bizdən hansı istəyir? Minimalı istəyir. Minimal 10%. Maksimal nə qədər olacaq onda? Maksimal olacaq 500%. Word proqramına sətrin sonuna seçmək. Seçmək varsa mütləq shift olmalıdır. Özü sətrin sonuna deyir. Baxın. Bunu uzaqlaşdıram. Lori dildə desək sözü yazılıb. Bunun başında kursor qoyuram. Bura qədər seçməlidir. Sətrin sonuna kimi. Hansı düymədir o? Göstərirəm. Shift olmalıdır mütləq. Shift, end düyməsi. Gördünüz? Düz sətrin sonuna kimi. Və ya bura gəlirəm, burada klik edirəm. Shift, end, sətrin sonuna kimi seçir. Cavab olur, shift, end. Sənədin əvvəlinə seçmək. Sənədin əvvəlinə seçmək eləyək. Gəlirəm düz sənədin sonuna. Sənədin əvvəli belə olacaq. Sənədin əvvəlinə keçmək nə idi? Control Home. Home sətrinin əvvəlinə keçir. Control Home sənədin əvvəlinə keçir. Seçmir, ha, keçir, hərəkət eləyir. Amma mən Shift, əvvəlinə Shift əlavə etsəm, Shift seçməkdir. Shift, Control Home desəm, düz sənədin əvvəlinə kimi seçir. Shift, Control Home. Yatmayın orada, mürgülürsünüz, biləm. 74-cü suala keçək. Bu da printer məsələsi. Yəni, paint-i açıram. Bunu siləyə artıq. Aha. Bu hissəni kəsək atıq. Görək, indi bizdə nə istəyir? Sənəd şəkildə kimi parametrlərlə çapa verilmişdir. Neçə çap vərəqi lazımdır? Baxaq, görək. Aha. Burada səhifələri özümüz tapırıq. Hansı səhifələrimiz var? Gəlin tapaq. Demişəm, səhifələrinizi tapırsınız. Açıram paint-i göstərəcəm sizə. Deməli, biraz sol tərəfə çəkək. 2-dən 12-yə qədər demişdim, nə edirsiniz? Əgər belə ortada xətrən aralıq verirsə, 12-dən 2 çıxırsınız. 12-dən 2 çıxıb üzərinə 1 gəlirsiniz. Ya da 2-dən 12 kimi əlindən sayırsınız. 2-dən 12 çıxıb üzərinə 1 gəlin eləyir, 13. Ya da 2-dən 12 kimi əlindən sayın. Bir dənə bu 13 səhifə oldu. Bir dənə tək 18-ci səhifə çapa gedir. Yəni 13-ün üstünə gələn biri eləyir 14 səhifə. 13 səhifə burada. Bir dəqiqə, üzr istəyirəm. Burada 13 yox. Burada 11 eləyir. 12-dən 2 çıxıram.
Ümumi səhifələrimizin sayını, yəni 23-ü bölürük. Bir səhifəyə düşən, bir vərəqə düşən səhifə sayını, yəni 6-ya eləyir 3 tam nə qədər? Mən də bunu götürürəm 4 vərəq. Yəni mənim çapım üçün 4 vərəq lazımdır. Və bu 4 vərəq axırda nə edirəm? Kopya sayına vururam. Yəni 4-ü vururam. Siz deyin 3-ə, kopya sayına. Bu da eləyir 12 vərəq. Yəni mənə sonda 12 vərəq lazımdır. Başdan deyirəm nə edim? Səhifələrin sayını tapdım 23 səhifə. Baxdım one side bir üzlü çap eləyir. Yəni bir vərəq ancaq bir üzünə çap olacaq. Və neçə səhifə? Aşağıda göstərir 6 səhifə. Yəni bir vərəqə 6 səhifəm gedir. 23-ü bölürəm. Bir vərəqə düşən səhifə sayını eləyir 4 vərəq. 4 də vururam kopya sayına 3-ə eləyir 12. Növbəti sual keçirəm. Burada cavabımız oldu nə variantı? B variantı. Növbəti sual keçirəm. Şəkildəki qrup hansı tab vərəqdə yerləşir? Bu yerləşir insert tab vərəqində. Baxın burada. Insert text qrupu. Olur cavab insert. MS Word-ə hansı obyekt vasitəsilə yazı düsturlar daxil etmək olar? Equation aləti. Hardadır? Insert symbols qrupu equation düstur. Seçilmiş bir neçə obyekti qruplaşdırmaq istəyirsə, hansı tab və əmr köməyimizə gələcək? Page layout qrup aləti. Baxın burada. Page layout qrup aləti. MS Word mətn prosesində istifadə olunan ən kiçik mətn fraqmenti nədir? Təbii ki, simvoldur. 100-cü suala qədər gedək. Sonra biraz yatmaq lazımdır, dincələmək lazımdır. Çünki sabah dərs var yenə. Hazırladığımız sənədə üz qabığı seçmək istəyirsə, hara müraciət eləyəcəyik? Təbii ki, insertə, pages qrupuna, cover page alətinə. Insert page qrupu. Pages qrupu. Hansı tab vasitəsilə yazının düzgünlüyünü yoxlamaq olar? Review tabı ilə spelling and grammar aləti. Review tabı, spelling and grammar aləti. Üfüqi və ya şaquli xətkeşləri gizlədib göstərmək üçün hansı əmr tabdan istifadə olunur? View tabından. Baxın. Və buradan hazır xətkeş görünmür. Nə şaquli, nə üfüqi. Rulaya alətinə klik edirəm. Xətkeşlər gəlir. Keçir növbəti printer sualına. Baxa görə bizdən nə istəyir? Aha. 40 səhifəli sənəd aşağıdakı kimi çapa verilib. Yəni 40 səhifə çapa gedib. Görə indi burada bizdən nə istəyir? Bu dəfə nə eləməliyik bu printer üçün? Bunu belə silək. Yeni bir dəftərə qaçaq. Aha. 40 səhifəli sənədim çapa gedib. Mənə deyir 40 səhifəli sənəd. Və mən baxıram, burada artıq yazıb. NTO document, old pages only. 40 səhifənin baxıram görüm neçəsi təkinsəçi cütdür. 20 səhifə təkdir. 20 səhifə burada mənim cütdür. Deməli, məndə. Old page çapa gedir. Old page hansı idi? Old tək olanlar idi. Even cüt olanlardır. Even. Yəni mənim 20 səhifəm çapa gedir artıq. Çünki yazıb odd page only. One side bir üzdür, bir üzə 2 səhifə düşürürüz. Aşağıda yazıb 2. Yəni mənim bir vərəqə maksimum 2 səhifə gedir. 20-ni bölürəm. Bir vərəqə düşən səhifə sayına, yəni 2-yə eləyir 10 vərəq. Yəni mənə 10 vərəq lazımdır. 20-ni böldüm, bir vərəqə düşən səhifə sayı 2-yə, 20 səhifəni böldüm. Bir vərəqin içində olan səhifə sayına. Tapdım vərəqlərimin sayını. Və onu da vururam nəyə? Kopya sayına. Onu da vururam. 5-ə, kopya sayı 5-dir. Eləyir 50 dənə vərəq. Yəni 5 nəfər üçün 50 vərəq lazımdır çap eləməyə. Cavab B variantı. Yalnız oxumaq üçün nəzərə tutulmuş sənədə hansı işlər görmək olar? Çap etmək olar. Sənədə bağlamaq olar. Elektron poçt vasitəsilə göndərmək olar. Cavab olur B variantı. Daha sonra keçək. B variantı yox. Y variantı. Keçək növbəti sualımıza. Növbəti sualımız gəlsin. MS Word mətn prosesorində sətri cədvəldən hansı yolla silmək olar? Seçmək və klaviaturanın backspace düyməsini sıxmaqla. Çox adam delete-ə qaçır.
Baxın, bir cədvəl əlavə eləyək. Buraya yazıram, salam. Buraya yazıram, necəsən? Aha, bu sətri silirəm. Və delete düyməsini basıram, görün nə olur. Delete basdıqda yalnız içi silinir. Mən ama bu sətri birbaşa cədvəldən silmək istəyirəm. Seçirəm, klaviaturdan backspace basıb enter vururam. Gördüyünüz kimi 3 dənə sətirdən ikisi qaldı. Və ya bunu silmək istəyirəmsə, backspace basıram, silindi. Deməli, cədvəldən sətri və ya sütun da silə bilərik hətta. Baxın, bir sütunu silmək istəyirəm. Bu 3 dənə sütunu. Backspace basıram, sütunlar hamısı silindi. Olur ye. MS Word 2010 metin prosesinə faylların ad genişlənməsi olur. Deyil mövcud deyil. Yəni belə bir şey yoxdur. DOSX yoxdur. MS Word metin prosesində bu cür səhifələri çap etmək üçün print pəncərəsində səhifələri hansı üsulla seçmək olar? Baxıram burada 15-dən 15-dən 20-yə kimi ardıcıl gedir. 31-dən 33-ə kimi ardıcıl gedir. O zaman olur cavab D variantı. 5, 9, bunlar ayrı-ayrı görürsünüz bu ikisi. 15-dən 20-yə, 31-dən 33-ə aralıqla verib. Bu proqramlardan hansı mətnləri işləmək üçündür? Təbii ki, Word proqramı. MS Word 2010 mətn prosesorunda RTF ad genişləməsi nəyi bildirir? Qəbula düşəcək bir suallardandır. RTF genişləməsi WordPad proqramının genişlənməsidir. WordPad də çox köhnə, yəni belə deyək də, əvvəlki bir proqram olduğu üçün Word proqramı da o fayllar dəstəkləyir. Yəni kompüterimizdəki WordPad proqramına məxsus faylları açmaq üçün biz Word-dən istifadə edə bilərik. Yəni RTF-ni ona görə dəstəkləyir ki, əvvəlki versiyalarla uyğunluq təşkil etsin. Cavab olur Y variantı. MS Word 2010 mətn prosesorunda sənədin səhifəsinin arxa planı hansı tab ilə dəyişdirilir? Təbii ki, Page Layout. Page Layout tabı. Page Background. Baxın, buradan dəyişilir. 90-cı suala keçək. Aşağıdakı əmrlərdən hansı fayl tabında yoxdur? Faylda nə yoxdur? Undo, Go to, Redo. 1, 4, 7. Faylda belə bir şeylər yoxdur. Bir dənə printer məsələsi. Bunu da eləyək. Görək nə var, nə yox. Biraz uzaqlaşdıraq bunu. Aha. Sənəd şəkildəki kimi çapa verilmişdir. Çap üçün neçə vərəq lazımdır? Daha sürətli danışacağım. Gəlin səhifələrin sayını tapaq. Baxıram. Birdən 7-yə kimi verib. Daha sonra 14 verib, 26 verib. Neynirəm? Birdən 7-yə kimi. Birdən 7-dən bir çıxıb üstünə bir gəlim edib 7 səhifə. Bir dənə 14-cü səhifə gedib. Bir səhifə bu. Bir də təkcə 26-cı səhifə çap olub, bir səhifə bu. Eləyir 9 səhifə. Baxıram one site və bir üzə 2 səhifə. Vərəqə, yəni bir vərəqə maksimum 2 səhifə çap eləyə bilərəm. Niyə? Çünki bir üzüdür və bir üzə 2 səhifə. 9 ona görə bölərəm 2-yə. Eləyər 4,5. Bunu da götürürəm 5 səhifə. 5 vərəq daha doğrusu. Yəni mən 9 səhifəmi bu parametrə one site bir üzə 2 səhifə ilə çap edəsəm 9 vərəq lazımdır. 5 vərəq lazımdır. 5-i də vururam kopya sayına. Yəni 6-ya eləyir 30. Cavab olur B variantı. 92-ci suala keçirəm. Bütün mətninizi seçmək olar. Bütün mətninizi seçmək olar. Baxaq. Ctrl üstə yal abzasda mouse-un sol düyməsini 3 dəfə çıxmaq. Yox. Ctrl A düyməsi ilə. Obyekti köçürməklə yerin dəyişmə fərqi nədir? Köçürmək kopyalamaqdır, yerin dəyişmək kat eləməkdir. Deyir, köçürdükdə obyekt dəyişmir, yerin dəyişdikdə dəyişir, yox. Yerin dəyişdikdə obyekt əvvəlki yerində qalmır, köçürdükdə isə əvvəlki yerində qalır, düzdür. Olur D variantı. C variantı daha doğrusu. Yəni kopyalayanda obyekt özünün yerində qalır, yerin dəyişəndə qalmır. 94-cü suala keçək. Obyekti seçmək üçün bunlardan hansı istifadə olunur? Mausun sol düyməsini vurmaq. Sadə sualdır. Şəkildəki alətlər hansı qrupda yerləşir? Baxaq. Yenə proqramımız donur. Page layout tabı, arrange qrupu, arrange.
Deyə burada görürsünüz hal-hazırda. Arrange. Olur cavab. Nə? C variant. Aha. 96-cı suala keçək. Bu da printer məsələsidir. Sənəd şəkildə kimi çapı verilib. Çap üçün neçə vərəq lazımdır? Görünür məsələ, print current page. Current page cari səhifəni bildirir. Və hal-hazırda mən cari ancaq bir dənə səhifədə ola bilərəmsə, yəni mən eyni anda yalnız bir səhifədə ola bilərəm hal-hazırda. Kursor hardadsa, ona deyir cari səhifə. Hal-hazırda mən bir dənə səhifədəyəm, məsəl üçün burada görə heçən səhifədəyəm. Burada açıram print pəncərəsini, edirəm current page. Hal-hazırda mən aşağıda görürsünüz, 5-ci səhifədəyəm. Yəni bir səhifəm çapa gedəcək, o deyir bir dənə vərəq. Bir vərəq, kopya sayı 5-dirsə. Biri də vururam 5-ə, eləyir 5. Cavab olur C variantı. Bu əmrlərdən hansı əvvəlki səhifəyə keçmə imkan verir? Control Page Up. Şəkildəki qrup hansı tabələrdə yerləşir? Pages bayaq demişdik, insert tabında. Yenə printer məsələsi gəlir. 20 səhifəli sənəd. 20 səhifəm çapa gedir, görürük. 20 səhifə. Açıram buranı. 20 səhifə çapa gedir. Görək necə gedir çapa. Print all page, entire page. Yəni hamısı. 20 səhifə çapa gedir. Özü boş sayı yazıb. 200-dür. Və 4 səhifə gedir birisə. Bir vərəqin 200-ünə çap edirəm. Və hər 200-ünə 4 dənə səhifə çap olur. O zaman bir vərəqə nə qədər düşür? Bir vərəqə çap olur. Nə qədər? 8 səhifə. Çünki boş sayı 200-dür. Vərəqin həm arxa, həm özünə çap olur. Və hər əsrinə 4 səhifə çıxı, bir vərəqə 8. Mənim 20 səhifə sayımı 20-ni bölürəm 8-ə. Eləyir 2 tam nə qədər. Götürürəm 3. 3-ü də vururam. Kopya sayı 6-ya. O deyir 18 dənə vərəq. Cavab olur C variant. 100-cü sualda artıq gələn dərs, gələn belə deyək. Videonun ikinci hissəsini izah edəcəm. Artıq burada yekunlaşdırıram. 100-dən 180 dənə test olmalı desən. Axıra qədər növbəti videoda olacaq. Videoların hamısına baxın. Testlə hamısına izahına baxın. Hələlik. Hamınızı çox istəyirəm. İnşallah uğurlar dərslərinizdə.